1997-ci ildə Jenny Calment adlı bir fransız qadın 122 il 164 gündən sonra dünyasını dəyişib tarixin ən uzun ömürlü insanı adını aldı. Onun yaşı çox heyrətamiz idi. Bir zəngin bu rekordu qıra biləcək hər kəsə $1 milyon vəd edib. Amma əslində bu yaşa qədər yaşamaq az adamın nail ola bildiyi, bəlkə də heç kəsin nail ola bilməyəcəyi bir uğurdur. İnsan orqanizmi struktur olaraq həddindən artıq qocalmağa uyğun deyil. Bizim orta ömrümüz 90 ildir. Beləliklə yaşlanma əslində nə deməkdir və bədən yaşamaq üçün göstərdiyimiz səylərə necə cavab verir? Biz fiziki olaraq yaşlanmağın nə demək olduğunu bilirik. Bu anlayış bəzilərimiz üçün böyümə demək olsa da, bəzilərimiz üçün qocalmaqdır. Yenə də qocalmanın dəqiq elmi tərifini vermək çox çətindir. Bunu deyə bilərik. Daxili və günəş işığı, havada, suda, qidada toksinlər kimi ətraf mühitlə qarşılıqlı əlaqədə olan xarici proseslər orqanizmin hüceyrələrinin və molekullarının strukturunda, funksiyalarında dəyişimləri səbəb olduqda qocalma baş verir. Ancaq bu dəyişimlər mənfi yöndə hüceyrələrin və molekulların azalmasına səbəb olur. Sonra isə bütün orqanizmin zəifləməsinə gətirib çıxardır. Yaşlanma prosesi hələ də tam başa düşülməyib. Ancaq bu yaxında alimlər qocalmada irsi dəyişimlərin rolu olduğunu fərq etdilər. Onlar qocalmada əsas rol oynayan hüceyrələrin bərpası və xassələrindəki 9 fizioloji xüsusiyyəti müəyyən etdilər. Əvvəla bədənimizdə irsi gələn DNT lezyonları var ki, illər keçdikcə zədələnirlər. DNT replikasiyası hətta bölünməyən hüceyrələrdə də baş verir. Mitoxondriya adlanan orqanoidlər zədələnməyə xüsusi həssasdır. Mitoxondriya isə bütün hüceyrəvi proseslərdə əsas enerji mənbəyidir. O, adenozin trifosfat istehsal edir. Bir çox hüceyrə fəaliyyətini tənzimləyir və proqramlaşdırılmış hüceyrə ölümündə mühüm rol oynayır. Mitoxondrial funksiyalarda azalma olduqda əvvəlcə hüceyrələr, sonra bütün orqanlar xarab olur. Genetik dəyişimlər kimi də tanınan bədənin toxuma və hüceyrələrinə təsir edən digər dəyişimlərin gen ifadə modellərində baş verdiyi bilinir. Bu dəyişimlər yeni doğulmuş körpələrdə qeyri-aktivdir. Qocalarda isə genlərin aşağı səviyyəsi Alzheimer kimi önə çıxaraq yaşlanmanı sürətləndirir və boyun-bel ağrıları kimi degenerativ xəstəliklərinin inkişafına səbəb olur. Baxmayaraq ki, biz bütün bu irsi dəyişikliklərdən qoruna bilərik, hətta öz hüceyrələrimiz də bizi yaşlanmadan xilas edə bilmir. Çünki həyatı davam etdirən hüceyrə yenilənməsi yaşlandıqca azalır. Hüceyrələrimizdəki xromosomların uclarında yerləşən DNT telomeri adlanan hissə qocalmada mühüm rol oynayan sonlu dondurma kimidir. Hüceyrələr hər dəfə bölündükcə telomerlər biraz da qısalır və bitir. Zamanla hüceyrə bölünə bilmir, dayanır və ölür. Bu orqanizmin özünü yenilənməsini inanılmaz dərəcədə ləngidir. Yaş artdıqca ikiləşməmiş hüceyrələr böyüyür, xərçəngə meyilli hüceyrələr də çoxalır. Beləcə, yaşlandıqca hüceyrə öz bölünməsini tamamilə dayandırır, qocalma prosesi də sürətlənir. Yaşlanmada yenilənməyə xidmət edən hüceyrələrdə də mutasiyalar olur. Buna qeyri-müəyyən bölünən kök hüceyrələr də daxildir. Yaşlandıqca kök hüceyrələrin sayı azalır və bərpa edici xüsusiyyətlər itirilməyə başlanır. Orqanizmin əsas funksiyalarını davam etdirməsinə təsir göstərir bütün bunlar. Digər dəyişimlər hüceyrələrimizin düzgün işləməməsi ilə bağlıdır. Yaşlandıqca hüceyrələr zülallardan istifadə edə bilmir, bu da zərərli qidaların yığılmasına səbəb olur. Nəticədə hüceyrələrdə həddindən artıq sağlamlıq problemləri ortaya çıxır və hüceyrələr arası əlaqə zəifləyir. Beləliklə bədənin funksional gücü zəifləyir. Yaşlanma haqqında hələ bilmədiyimiz çox şey var. Bəs düşündüyümüz kimi daha uzun ömür, pəhriz, məşq etmək, dərman kimi şeylərlə mümkündürmü? Hüceyrələri yeniləyəcək nanobotlar kimi gələcək texnologiyalar və ya gen terapiyası illərimizi süni şəkildə uzadacaqmı? Və biz artıq yaşadığımızdan daha uzun yaşamaq istəyirikmi? 122 ildən başlayaraq ilham mənbəyi kimi marağımızın bizi hara aparacağını təxmin etmək mümkün deyil.